Səhiyyə Nazirliyi tərəfindən qapalı məkanlarda müəyyən qadağalar barədə müvafiq metodiki göstərişlər təsdiq edilib. Həmin göstərişlərə əsasən xidmət müəssisələrində çalışan işçi heyətin azı 80%-nin peyvənd sertifikatına və ya immunitet sertifikatına malik olması tövsiyə edilir. Müəssisələrdə hazırki metodiki göstərişlərə əməl edilməsinə nəzarət üçün cavabdeh əməkdaş təyin edilməlidir. Həmçinin bərbərxana və gözəllik salonlarında onlayn növbə qəbul sistemi tətbiq edilməlidir. Bu xidmət sahələrində bərbərlər və onlarla birgə çalışan şəxslər müvafiq formalar geyinməlidir. Xidmət zamanı hər müştəri üçün ayrı önlük istifadə olunmalıdır. Əməkdaşların və müştərilərin tibbi maskadan istifadəsi də məcburidir. Müvafiq sənəddə həmçinin qeyd olunur ki, iyulun 1-dən idman və sağlamlıq bərpa obyektlərinin fəaliyyətinə orada çalışan işçi heyətin ən azı 80%-nin peyvənd sertifikatına və ya immunitet sertifikatına malik olması halında icazə veriləcək. Məşqçi heyət yalnız məşq vaxtı istisna olmaqla maskadan istifadə etməlidir. Ticarət obyektlərində geyim satışı zamanı dəyişmə otaqlarından istifadə qadağandır. Biz bilirik ki, koronavirus infeksiyası təmas yolu ilə, hava damcı yolu ilə yayılan bir infeksiyadır. Bir çox hallarda həmin o virusla kontaminasiya olunmuş müxtəlif əşyalar, müxtəlif səthlər və s. də yoluxmaya səbəb ola bilər. Yəni, bir nəfər xəstə olmuş bir şəxs ola bilər ki, o məkana daxil olub, onda hərarət yüksək deyil. Lakin o simptomsuz bir xəstədir. Əgər o toxunarsa, bir neçə geyimi soyunub geyinərsə, o onun çirklənməsinə səbəb ola bilər. Və bu nöqtəyi nəzərdən də demək həmin məkanlarda geyinib soyunma otaqlardan istifadə edilməsi qadağan edilmişdir. Bundan əlavə siz bilirsiniz ki, kosmetoloji məhsullar satılan yerlərdə demək nümunə üçün qoyulan həmin o kosmetoloji preparatların istifadəsi qadağan edilmişdir. Onlar yığışdırılmalıdır. Ziyniyyət əşyaları satılan yerlərdə və ya digər elektron hər hansı bir əşya satılan yerlərdə, yəni həm onlara toxunmazdan əvvəl dezinfeksiya olunmalıdır spirtlə əllər və təkrarən də, yəni ki, baxdıqdan, yoxladıqdan sonra təkrarən yenə də əllər dezinfeksiya olunmalıdır. Digər xidmət yerlərində bərbərxanalarımız bizim var, qadın salonlarımız var, gözəllik salonlarımız var. Həmin yerlərdə, məkanlarda əlbət ki, işləyənlərin hökmən peyvəndi təmin olunmalıdır. Yəni, onların əhatəsi ən azına 80% işçilər peyvəndlə əhatə olunmalıdır. Eyni zamanda yeni sənədə əsasən ibadət yerlərinin fəaliyyətinə yalnız təbii və ya mexaniki havalandırma sisteminə malik olan yerlərdə icazə verilib. İbadət yerləri işçilərinin birdəfəlik maskalardan təkrar istifadəsi qadağan edilib.